Dünyada nadir hallarda rast gəlinən Niemann-Pick xəstəliyinə tutulmuş balaca Şəhriyarın hekayəsini ekranlarınıza gətiririk. Çıxı, çıxı. Çıxı, çıxı. Çıxı kəs onun yəni düz bir il əvvəl o da yaşatları kimi deyir, gülür, oynuyurdu. Ancaq ağla belə gəlməzdi ki, bir gecədə balaca Şəhriyar sağlamlığından məhrum olaraq amansız bir xəstəliyə tutulacaq. Özü də həkimlərin ucusatından. Bir gecə qəfil qızdırması qalxan Şəhriyarı anası həkimə aparır. Ancaq həkimlərin yanlış müdaxiləsi və ona sərt vurulan bir dərman Şəhriyarı dünyada nadir rast gəlinən Niemann-Pick xəstəliyinə yaxalayır. Ürəy gədirdi, axırda gətəcək, sağalolon, axırda hiss olunur, qaytarırdı təsəssür bununla bamban açılabilməyəndə də dalağı, həkimlərin narı gördünlər desə bir iynəyi dalağı borada da uşağın dalağı Şəhriyar miyə mürfi xəstəliyi daşıyan yeganə Azərbaycanlıdır. Anası Şəhriyar üçün hər qapını döyüb. Sonra məlum olur ki, xəstəliyin müalicəsi yalnız Almaniyada mümkündür. Pediatr biz sizə belə bilə deyir ki, bu cür ağır ağır getməcək şaxta, ağır xəstəlik 25 il qollar tutur, belə müalicəsi. Əgər Şəhriyar müalicə olunmasa, bu həyata gözlərini tez yumacaq. Sons ürəyim göydə Allah, yeni bir imkanlı şəxsərdik ki, İndi bu balaca onu uzanacak kömeğe gözlüyor.